Yuxarıdan bir yerdə çalaq. Hər kəsən görüm, o yaddan çıxmasın. Görək. Bir dəfə çalaq. Bundan sonra qısa bir, deməli ki, bunlar hamısı şöbə demək olmaz, düşələrdir. Ruhul ərvah, ruhlar ruhi, ruhul ərvah. La, ikinci dəfəcək. Birincisi, biraz ifaçılıqda müəyyən şeyləri təkrar çalmaq olar. Altdan var. Döymə. Bir dəfə. Eşən çal görün. Birincisi. Birinci dəfəsi. Üstdən gedin də. Aydındır bu. Altay, çala bilərsən. Görüm. Hamısınız fikir verin. Bayağı dedi, Mavərən Nəhir. Mən Mavərən Nəhir, deməli, bayağı dediyin kimi Orta Asiyada çay sahilində, çay qırağında olan bir əyal. Yəni ki, orada, bəli. Hə, duyağımız qalıb elə. Hələ duyağımız qalıb. Hə, deməli ki, yox, da başımız qarışıb ki, biz deməli çaldıq Zəmin Xara, Zibayatı Qacar. Deməli ki, Şəstəyə Farsdan çox çaldıq Zilbayatı Qacar. Zəmin Xara. Sonra duyaq, bunlar duyağın içərisindədir. İndi dügahı başlayıq, deməli biz Zilbayatı Qacar çalıb qutardıq.
Sonra çaldı zəminxar. Zəminxarın bir də çala, dayıcan dükağa gedir. Düzdür. Bir də zəminxara çala. İkinci dəfəsi. Vaxtıykən düqah dəsgahının içərisində, qabaq düqah bizdə dəsgah şəklində olub. Demək, Bayatı Qacar onun içərisində bir şöbə kimi gedir. Sonradan müəyyən proqramlardır. Bizdə o vaxtı Əhməd Bakıxanov yəni proqram tərtib eləyəndə, Mirzə Mansuryil. Deməli ki, Bayatı Qacarıdan qopan, düqahdan olan şöbələri veriblər Bayatı Qacara. Bayatı Qacar qabaq dəsgah şəklində olmayıb. Bir avaz kimi, zilbəm. Demək, burada şöbələr sonradan salınıb. Qabaq bunlar hamısı dügahın təhkimində olur. Qabaq mən oxudum, dügah sonra zəminxarə. Amma Bayatı Qacar da tərsindədir. Zəminxarə sonra dügah. Qısa bir güşədir, qoy adını deyim, kim yadda saxlayar, xeyir nədir? Şövqü əfsa. Yəni, şövqü əfsa. Dügah kim çalar? Çal, çal. Sonra? Ve ikincisini de eleme. Gəzişmə. Bu gəzişmədir, yəni ki. Bir növ ayaq kimi. Nənə gəldi, bayağı demişdik. Ruhul ərva. Şöbə gəlir. Mavərəm.
Mavera Nehri. Bir bazı burada xum veririk. Kim çalar Mavera Nehri? Kim çalar? Çal görün. Yok. Çal görmüş lan. Ağza yadında değil. Çal görün. Kereşme. Şimdi gelir Şahxətai şöbəsi. Bir kulağısın. Biz rapsız. Sarısı mı? Görün, bir de. Bir kulağı alacağım. Yine de Mavera Nehir ayağıyla. Məni bir zil bayatı qarcarızdan sonra nə çaldıq? Zəminxarı. Dügahın içərisində Ruhul Ərva, Mavərən Nəhir, Şahxətai. Yenə də Mavərən Nəhirindən qayıdıb. Ayağı Mavərən Nəhirindən. Sonra gəlir, deməli ki, yekunda, deməli ki, bizdə ayaq deyil, ayaq edəməm bu qədənsiyyə.